Mən Firuz Məmmədov, uzman pulmonoloq, Liv Hospitalda pulmonoloq olaraq işləməkdəyəm. Bugün insanlarımızdan çox-çox gələn sual mövzusunda danışmaq istəyirəm. Bu, ağciyər xəstəliklərindən qorunmaq üçün nə yeyib içə bilərik və ya qorunmaq üçün nə etməliyik? Bu mövzuda danışacağım. Ağciyər, yəni tənəffüs yolu havaya açıq bir orqandır. Havadan nəfəslə aldığımız tozlardır, kimyasallardır, mikroblardır, yəni viruslar, bakteriyalar, göbələklər. Bunları tənəffüs yolundan alırıq. Bunların bir hissəsini üst tənəffüs yolu olan burun tutur, bir hissəsi isə ağciyərlərə, bronxlara gedir. Bunların nəfəsdən bir hissəsini çölə veririk, amma içəridə qalanlarsa miqdarı çox olduğunda orada zərər verir və ya infeksiya yaratır. Bunlardan qorunmaq üçün nə etməliyik? Bunlar nə kimi qarşısını almaq üçün nə edə bilərik? Birincisi, maksimum şəkildə hərəkət. Hərəkət dediyimiz nədir? Bu, idmandır. Bol-bol yeriyiş etmək, ən azından həftədə 2 gün 30-45 dəqiqə templi yeriyiş etmək tövsiyə edilir. Bunun xaricində çöldən gələn zərər vericilərdən uzaq durmaq. Bunlar nələr olur? Hava kirliliyidir, iş yerində məruz qaldığımız kimyasallardır və ya bu ən çox mübarizə aparmalı olduğumuz tütün məhsulları, elektron siqaretlər, elektron qəlyanlardır. Bunların ağciyərə məruziyyəti sonrasında ağciyərdə ciddi şəkildə zərərlər görülür. Dediyim kimi, nəticə olaraq burada birinci məqsədimiz zərər verəcək şeylərdən uzaq qalmaq, ikinci məsələmiz ən dəyərli olan da ağciyəri aktiv saxlamaq. Ağciyəri aktiv saxlamaq dediyimizdə də bunlar idmanlardır. İdman dediyimizdə həftədə ən azından 2 gün 30-45 dəqiqə yeriyiş minimum olacaq şəkildə gimnastika eləməkdir. Biz normal həyatımızda ağciyərin 30-40%-dən həyatımıza davam elətdiririk. Ona görə idmançıların, futbolçuların bizdən daha çox və uzun müddətdən qaça bilirlər, idman fəaliyyətinə davam edə bilirlər. Və onlarda ağciyər daha çox aktiv sahəsi olduğu üçün keçirilən hər hansı bir infeksiyalarda, keçirilən hər hansı bir ağciyərdə bir problemdə daha yüngül şəkildə keçirmələr səbəb olurlar. Ona görə ağciyəri qorumaq lazımdır. Bunun da ən çox eləyə biləcəyim şey hərəkətdir. Yemə içmənin birincil olaraq ağciyərə verdiyi hər hansı bir fayda və ya zərər deyə biləcəyimiz bir göstəricimiz yoxdur. Amma tövsiyə edəcəyim şey nədir? Əgər bir şeyə qarşı, yedilən hər hansı bir şeyə qarşı allergiyası varsa, ondan uzaq durulmalıdır. İkinci, ağciyər üçün problem yaratan, özəlliklə bronxiallar üçün problem yaratan refluksdur. Qastriti olan, reflüksı olanlarda mədəyə köp verə biləcək, mədəyə şişkinlik verə biləcək, qastrit yaratacaq və ya reflü yaratacaq şeylərdən bəslənməməsi, onlardan uzaq durmasını tövsiyə edirik.